Qazın digər ölkələrə çatdırılması üçün bizim transit müqavilələrə ehtiyacımız var. Azərbaycanla artıq müqaviləmiz var və bu istiqamətdə Rumıniya transit ölkə rolunda çıxış edə bilər. Azərbaycandan qazın lazımi həcmdə çatdırılması üçün Türkiyəyə də ehtiyacımız var. Bunu Rumıniyanın energetika naziri Vigil Popescu Azərbaycanlı jurnalistlərə müsahibəsində deyib. Nazir Azərbaycan-Rumıniya münasibətlərinə də toxunub. Azərbaycan bölgədə bir çox layihələr üçün açar ölkədir. Ölkəniz həm Rumıniya, həm də Balqaristanın strateji partnyorudur. Azərbaycanla uzun müddətli tərəfdaşlığımız var. Ölkəniz etibarlı partnyordur. Avropanın enerji təhlükəsizliyi üçün də Azərbaycanın rolu danılmazdır.